İran xalqının hüquqlarını pozan hər cür addımlara biz mütləq sərt reaksiya verəcəyik. Tasnim xəbər verir ki, bunu İranın müdafiə naziri general Məhəmməd Rıza Əştiyani hökumətin iclasından sonra deyib. O, İranın istər Qərb, istərsə də Şərqdən gələn təhdidlərə reaksiya verəcəyini bildirib. Bu reaksiya mütləq sərt və qəti olacaq. İran bütün ölkələrin, xüsusən də qonşularının Hüquq və mənafelərinə və ərazi bütövlüyünə hörmətdir, lakin biz sərhədlərimizdə fitnə-fəsad törədənlərlə mütləq məşğul olacağıq. Müdafiə naziri onu da qeyd edib ki, Rusiya İranın təhlükəsizliyinə, suverenliyinə və ərazi bütövlüyünə hörmət edəcəyinə söz verib. Mənim Rusiyanın müdafiə naziri ilə telefon danışığım olub və o bunu təsdiqlədi. Qərarı alınıb ki, xarici işlər nazirlikləri imzalayacaqları anlaşma memorandumunda Rusiyanın bizim təhlükəsizliyimiz, suverenliyimiz və ərazi bütövlüyümüzlə bağlı məsələlərə tam riayət ediləcəyi mütləq nəzərə alınsın. Qeyd edək ki, İran son günlər İraqın şimalına və Pakistana raket zərbələri endirib